daha bir yeni virus növü yayılıb. Ölkələri diz çöktürən və rəsmi rəqəmlərə görə 4 milyondan çox insanın ölümünə səbəb olan koronavirus epidemiyasının hələ qarşısı alına bilməsə də, Amerikanın qərbində yeni bir virus görülüb. 9 iyulda Nigeriyadan Dallas havalimanına uçan ABŞ vətəndaşında meymun çiçəyi virusu aşkar edildiyi elan edilib. Dallas səlahiyyətlisi Clyde Jenkins etdiyi açıqlamada heç bir həyəcan təbirinin olmadığını və ümumi bir təhlükənin gözlənmədiyini bildirib. 7-14 gün arasında simptomlar inkişaf edən virusun simptomlarına yorğunluq, baş ağrısı, yüksək atəş və əzələ ağrıları daxildir. 2003-cü ildə nəzarətə alınan virus üçün xüsusi bir müalicə və ya peyvənd yoxdur. Ötən günlərdə İngiltərə səlahiyyətləri tərəfindən edilən açıqlamada meymun çiçəyi virusunun 2 nəfərdə təsbit edildiyi bildirilib. Qeyd edək ki, hər iki xəstənin eyni ailədən olduqları və xarici mənşəli olduqları bildirilib. Fəridə Abüzər, Bakı Xəbər TV.